Dil ünsiyyət vasitəsi kimi insan həyatında çox önəmlidir. Münasibətlərin qurulmasında, insanın cəmiyyətdə hər hansı bir mövqeyə sahib olmasında, ailədə, dostların çərçivəsində, məktəbdə, universitet auditoriyasında, işdə və iş karyerasının qurulmasında dilin, danışıq qabiliyyətinin böyük önəmi var. İnsan danışarkən istəsə də, istəməsə də öz daxilini açmış olur. Ən çox həyəcanlandığım vaxtlar elə bil ki, evdən nəsə pis xəbər gələndə adam həyəcanlanır. İşə gedəndə, iş məsuliyyətinə görə, işə görə biraz həyəcanlanır adam. Elə şad xəbər, bəd xəbər olanda istə-istəməz adam həyəcanlanır da. İmtihan ərəfələri deyil, imtihana girəndə zərat. Ümumilikdə həyəcan hissi özünün inamsızlığından başlayır, məsuliyyət hissində dayanır. Bəzi hallarda bizi dinləyənlərin kim olduğunu nəzərə alıb həyəcanlanırıq, bəzi hallarda özümüzün nə deyəcəyimizi nəzərə alıb həyəcanlanırıq, amma istənilən halda nitqimiz tutarlı, yəni öz sözünü yerində deyə bilən və qarşı tərəfdən anlaşılan nitq olmalıdır. Məsuliyyət və özünə inam hissi birləşdikdə çox gözəl nitq ortaya çıxa bilər. Amma belə götürən təqdirdə insan tənqid olunmaq hissindən qaçmağa çalışır hər zaman. Nitq söylədikdən sonra onun danışdıqları müzakirə olunacaqsa, tənqid hədəfi olacaqsa, artıq o nitqə başlamazdan əvvəl həyəcan keçirməyə başlayır. Psixoloqun sözlərinə görə, danışıq qabiliyyətinin önəmli olmasına baxmayaraq, insanların çoxu digərləri qarşısında danışmağa utanır, hətta qorxu hissi keçirir. Bu fobiyalar insanda müxtəlif stresslər və komplekslər yaradır. Bəs həyəcan qorxunu itirmək üçün nə etmək lazımdır? Həyəcana heç nə, özümə güvənirəm, özümə inanıram. Yəni, öz gücümə güvəndiyim üçün də bilirəm ki, qalib gələcəm. O həyəcanı özümdə örtbasdır eləyirəm. İş yoldaşlarımın sayəsində dəstək alıram ona görə. Ona qalib gəlmək üçün biraz baş işlətmək lazımdır, səbirli, təmkinli olmaq lazımdır. Yəni, hazırlaşandan sonra özgüvən olandan sonra həyəcanla demək olar ki, olmur. İlk növbədə insan özünə inanmalıdır və çıxışa hazır olmalıdır. Bəzən çıxışa hazır olmaq dedikdə bütövlükdə danışdıqlarının hamısını yazmaq, qeyd etmək və onları əzbərləmək nəzərdə tutulur. Amma biz onu nəzərdə tutmuruq. Ümumilikdə usta insan çıxışa bütövlükdə, yəni əzbər şəkildə hazırlaşmaz. Bəzən ekspront şəkildə də onun danışmağa ehtiyacı ola bilir. İnsan əgər bir mövzu haqqında tutarlı məlumat bilmirsə, o informasiyanı gətirənə kimi, cümlələri sıraya düzənə kimi həyəcan keçirmiş olacaq. Əvvəlcə özümüzə inanırıq, daha sonra danışdığımız nitqə və bundan da sonra bizi insanlar nə qədər dinləsələr, nə qədər tənqid etsələr belə, onlar bizim sözümüzü yox, onlar bizim özümüzü yox, sözümüzü tənqid etmiş olarlar. Və biz həyatda yalnız bir dəfə çıxış etməliyik. Bizim bura kimi etdiyimiz çıxışlar və bundan sonraki çıxışlarımız da olacaq. Bir səhv bizim bütövlükdə kimliyimizdən xəbər verməz. Biz onları təkrarlamasaq, növbəti çıxışlarda həmin o etdiyimiz səhvdən nəticə çıxarsa, daha məsuliyyətli, daha gözəl nitq sərgiləmiş olmuş olacaq və əgər həyəcanımızı boğmaq istəyiriksə, auditoriya böyükdürsə, orada heç kəsi görmədiyimiz bir təqdirdə bir nöqtəyə də baxıb nitqimizi çox yaxşı tutarlı söyləyə bilərik. Mütəxəssislərin fikrincə, yaxşı danışmaq üçün də danışmaq lazımdır. İnsan velosipedin necə sürülməsi haqda çoxlu sayda kitab oxuya bilər, internetdən məlumatlar əldə edə bilər, ona çoxlu sayda məsləhət də verə bilərlər. Ancaq özü oturub sürməsə xeyri yoxdur. İnsan özü sürməli, özü yıxılmalı və öyrənməlidir. Aynur Mehdiyeva, Rüfət Allahverdiyev, Gəncə.